Hörmətli izləyicilər, ilk öncə kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, xəbərləri bizdən alasınız. Bugün Azərbaycanda və dünyada baş verən xəbərləri Milli Televiziyanın efirində Gülşən Ramazanova sizə təqdim edəcək. Müharibə iştirakçıları, qazilər bugün bir daha etirazlarını bildiriblər. Onların etirazı bundan ibarət olub ki, Şuşaya gedib çıxa bildik, Sahir Babayevin yanına, qəbuluna gedib çıxa bilmədik. Türkiyəyə göndərilmiş qazilərin müalicəsi yarımçıq dayandırılıb və geri göndəriliblər. Yaşar Fondu isə bu məlumatı tam inkar edir. Hörmətli izləyicilər, Ceyhun Bayramovla Ararat Mirzayan arasında telefon danışığı olub. Tərəflər Birgə Sərhəd Komissiyasının iştirakçılarının parlamentləri barədə razılığa gəliblər. Birgə Sərhəd Komissiyasının habelə sülh müqaviləsinin işlənib hazırlanması ilə bağlı işçi qrupunun görüşlərinin yaxın zamanlarda təşkil olunmasına dair razılıq əldə olunub. Tərəflər həmçinin humanitar sahədə addımların davam etdirilməsi ilə bağlı fikir mübadiləsi aparıblar. Həmçinin Rusiya Xarici İşlər Nazirliyi daha delimitasiya və demarkasiyası işlərində yardım etməyə bir daha hazır olduqlarını bildiriblər. Rusiya Federasiyası açıq şəkildə və rəsmi şəkildə bəyan edir ki, Kiyev hakimiyyətinin özlərinin və millətçi birləşmə komandirlərinin mülki insanları canlı qalxan kimi saxlamaqda davam etmək barədə prinsipial qərarı istisna olmaqla mülki əhalinin Azovstaldan çıxması üçün heç bir maniyyə yoxdur. Əgər mülki şəxslər hələ də metallurgiya zavodundadırsa, biz qəti şəkildə Kiyev hakimiyyətindən millətçi birləşmələrin komandirlərinə olan azad edilməsi üçün dərhal müvafiq əmr verməsini tələb edirik. Hörmətli izləyicilər, bu saat onun xəbərlərimiz bu qədər. Sizinlə Milli Televiziyanın müxbiri Gülşən Ramazanova idi. Diqqətiniz bizdə olsun.